Elə darıxıram ki, az qala evdən çıxıb sənin arxanda gəlsin mənim ayaq izlərim. Ay balaca xanımım, mən sən boyda sevməyi axı harda gizlədim? Vallah qəlbin qəribədir. Nə qıfıl düşür, nə açar. Gəl mənlə söz güləşdirmə. Bir qucaqlıq canım var. Elə gülümsədin ki, bütün bu ağlamaqlar dodaqlarında itdi. Eh, balaca xanımım, sənlə müqayisədə xoşbəxtlik çox bəsitdi. Durub səndən baxanda darıxmaq da gözəldi. Özümdən qaçan hisslər sənə çatıb gözlədi. Gözlədi ki, yapışıb tutasan barmağımdan. Səni sevirəm sözün, beləcə bir öpüşlə alasan dodağımdan. Anam da deyir ki, qonşu qızı gözəldi. Əlindən hər iş gəlir, başa sala bilmirəm. Mənim yorğun ürəyim bircə sənlə dincəlir. Vallah mən öyrəşmişəm. Vallah mən öyrəşmişəm qucaqlayıb saçını gecələr tək yatmağa. Neynirəm bir oyanmağı, gecələr bir yatmağı. Mənə bir zəhər lazımdır əllərindən tutmağa. Ay balaca xanımım, nəyə lazım evdarlıq? Lap yemək duzlu olsun, soyuq çay, çirkili yataq. Neynirsən bu daşqaşı, bu isti xəst paltonu? Geyin köhnə çəkməni, gəl gedək, xoşbəxt olaq.